sade bir Azerbaycanlı ailesinde, evinde, ocağındayız. Hoş gelmişsiniz bizim bu elimize, boğumuza. Evimiz açıktı, şadık, gözlüyürük. Valla şahsen arzu edin ki burada bir çekilik. Biz hemşe gidip şadıklar çekeceğiz. Başladı, üçüncü ildən burada yaşayırıq. Buraya gelmişəm əsiyyətdən sonra. Son illər Azərbaycana gedə bilmir. Amma ürəyim həmişə Azərbaycan. İş planlarım çoxdur. Buradakı okumada biz də birinci yerdə Azərbaycan çabalıdır. Yaşıl yarpaq budaqlardan budaq. Salam Azərbaycan. Salam Azərbaycan. Salam Azərbaycan. Salam Azərbaycan. Göy salamlar. Salam Azərbaycan. Salam Azərbaycan. Salam Azərbaycan. Hörmətli tamaşaçılar, Ulazki şəhərindən verilişimiz öz axarında davam edir. Mən inanıram ki, bugünkü verilişimiz hər biri bizim ürəyincə olacaq. Çünki mənim müsahiblərim hər biri bir-birindən dəyərli, əvəz olunmayan insanlardır. Və mənim müsahibim Ulazki şəhərində iş adamı kimi tanınan və bizim Azərbaycanımızın milli mətbəxini bax bu şəhərdə yaşadan Quliyev İlkin Oxtay oldu. İlkin, hoş gördün sənə. Hoş gördün. Əvvəla hoş gəlmişsiniz. Mehman mənim, siz bizim Uralsk şəhərinə çoxdandır biz hamımız Salam Azərbaycan verilişini çox istəyirdik. Hamımız istəyirdik ki, Salam Azərbaycan verilişi bizim Uralsk şəhərinə öz qədəmin qoysun. Allaha çox şükür ki, bugün çox biz sevindik ki, Salam Azərbaycan verilişi bu gün də bizə qismət oldu. Bizim bu Ural şəhərində öz qədəmini qoydu. Mən istərdim İlkin Quliyevi Oktayoğlu. Bütün bizim tamaşaçılar yaxından tanısın. Quliyev İlkin Oktayoğlu 1971-ci ilində aprel ayı 23-də İsmaili şəhərində anadan olmuşam. Orta məktəbi qutardıqdan sonra hərbi qulluğa getmişəm. Hərbi qulluğu başa vurduqdan sonra elə öz İsmaili rayonuna qayıdıb öz iş fəaliyyətimə İsmaili rayonunda başlamışam. Ulazki Azərbaycanda öz iş fəaliyyətimi başa vurduqdan sonra elə bir müddət oldu ki, mən Qazaxıstanın Ulazki şəhərində öz iş fəaliyyətimi burada başa vurmaq üçün Allah Taala bu yeri mənə qismət elədi. Mənim ortancı qardaşım, Allah rəhmət eləsin, elə oldu ki, əmimin yanına gəldi bura, mən də əmmin yanına gəldikdən sonra mən də burada qalan iş fəaliyyətimi, biznes halimi burada fəaliyyətə qurmağa başladım. Burada mən özüm Ural şəhərində çox biznes sahəsində çalışmışam. 2011-ci ildə özüm bu istirahət mərkəzini Bakı istirahət mərkəzini açmışam burada. Həmən bu istirahət mərkəzini bir müddət burada işlədikdən sonra geniş böyük ikinci bir Bakı istirahət mərkəzini də ikinci Bakı İstirahət mərkəzində istifadəyə vermişəm. Baxmayaraq ki, mənim doğmalarım, əzizlərim əsgərləti yanımdadır. Oradakı əzizlərim üçün daha çox darıxıram. Biz burada Azərbaycan adını böyük fəxrlə yaşadırıq. Burada iki dəfə Azərbaycana gedib öz doğma əziz
qohumlarıma, ağrabalarıma baş çəkirəm. Ürəyimiz Azərbaycanla ötürü çox döyülür. İki dənə gözəl məkan yaratmışsan, yəni gənc olmağına baxmayaraq, zəhmətlə, əziyyətlə. Bax, bu bizim bu yaratdığın məkanlarda Azərbaycanımızı, Azərbaycançılığımızı necə təbrik edirsən? Mən burada Azərbaycanımızı öz istirahət mərkəzində, Bakı istirahət mərkəzində öz Azərbaycan adət-ənələrimizi burada Uralsk şəhərində yaşayan bir çox Uralsk şəhərində yaşayan burada bir çox millətlər var. Çox millətlər yaşayır. Mən də öz adət-ənələrimizi Uralsk'da yaşayan millətlərə öz Azərbaycan qoxunu üçün Azərbaycan mətbəxini, Azərbaycan qoxunu üçün çalışırıq. Çox gözəl şəraitdə təbliğ edir Azərbaycan Uralsk şəhərində. Yeni bir məkana gəldik, hansı ki bu məkan doğma Bakımızın adını daşıyır və maşallah özlə Bakı bir dənə deyil, iki dənə Bakıdır. Bir həm Bakı var, həm Bakı iki var. Bir 15 nəfər orada mənim için var, 15 nəfər, 16-17 nəfər, 17 nəfər deyil, 15 nəfərdən çox. Bu kafeni də mən haradasa avqust ayında buranı götürdüyümü özüm. Sınaşdırmış olmasında. Buranın da burada da bir 10 nəfərdən çox işçi qurulur. İşçidə belə bir 25-30 nəfər 25-30 nəfər bir işçi qurulur. İşləyənlərdən həm vətənlərimiz var. İşləyənlərdən mənim qardaşım mənimlə işləyir. Qulyev Rövşən Baraca qardaşım Allah ürəyinə rəhmət eləsin. Rəhmət eləsin. Ortanca qardaşım olur. Mən də onun çox xidmətləri olub bu Uralskıda. O da gözəl bu buxlu söhbəti, kebab pişir sənətin onun yerən yox. İndi Allahın qismətidir. İndi o yoxdur, onun ruhu mənim qəlbi, mənim ürəyimdədir. Qardaşım məndən işləyir. Sonra mənim qohumlarım məndən işləyir. Elə bizim sistem ailə sistemi. Ailə sistemi üstündə. Hamımız bir-birimizlə kömək edir. İsmaili rayonu sakini, İsmaili rayonu Kürmaş kəndinin sakini Vəfat Əcəfərov. Mən hər səhət neçə ildir gəlib bura, yəni yezən yanına işləyirəm, gedirəm, yəni hər il gedirəm evə gəlirəm. Bu nəziz kebabları, İnsanlar çox mu xoşlayır? Çox, çox. Yo, sən hazırlayırsan deyin çox xoşlayır, ümumiyyətlə kebabımız var. Ümumiyyətlə Bakı, Bakı kafesinin kebabı dillərdədir. Dillərdədir, yəni Bakının da adı dillərdədir. Şaşıq, həmişə soşnı, bura bizə niyə görə gözəldir? Bura Bakının adını daşıyır, ona görə belədir. İnsanların diqqətini cəlbidir. Belədir. Doğma Bakımızda ümumiyyətlə restoran sistemində kebab sistemində 12-13 kiloya qədər ətlər, özəl kebablar. Yəni ondan yuxarı gedənlər. Ondan yuxarı yox, biz almırıq. Həmişə bizə cavan ona görə ləzzətlidir. Sadə bir Azərbaycanlı ailəsində, evində, ocağındayıq və bura gəlməyimizin səbəbini də mən birazdan sizlərə açıqlayacağım, hələ bu sirr olaraq qalır. Amma mən istəyərdim, İlkin qardaşım, ilk öncə biz bax bu evə, ocağa təşrif buyurmuşuq. Bir kəlmə öz ürək sözün, istəyin desin və sonra bizə bütün ailə üzvlərini, bizim bütün ekran qarşısında əyləşən tamaşaçılarımıza tanış eləsin. Mən ondan sonra o sirri açıqlayacağım sizə. Mehman Bey, hoş gelmişsiniz bizim bu elimize, babamıza, bizim bu evimize. Hemşe süz gelersiniz.
bizim bu Kazakistan torpağına çok ürəyimiz şaddı. Dünənki bizim görüşümüzdə, mən sizinlə söhbət edəndə deyirəm, bizim bu salam Azərbaycan verilmiş işimiz, bizim ailəmiz hamısı bu bir işə qulaq asın. Mən sizə dedim ki, bir 3 gün bundan qalaq sizin verilişinizə baxdınız, Almata verilişi, Almatada. 3 gün, 4 gün bundan Almata, siz Almata veriliş yapardınız, qardaşımızı. Bir qardaşımız elimizinlə verilişi yapardı. Kazaksana, Kazaksana. Almata şəhərində verilişimiz. Sözü dedim, mamam deyilə, mənim söhbətimdə dedi ki, o gün onlar da Salam Azərbaycan verilişi Kazakistan'da Uras Qoblasını aramızda üstünde onlar gələrdi bizim Uras Qoblasında bizim evimizə, bizim ölkəyə, vilayətə qonaq gələr. Elə dünənki söhbətimizdə zəng elədim anama dedim ki, sənin gözünü elə bir qurban aldığım eşitdir. Salam Azərbaycan verilişi yanımdadır. Mehman mənim gəlib. Mənim anamın sözünü eşitdir, deyir, sabah gələrəm. Birinci olaraq, bütün ailələrdə olan kimi, ailənin şahı anadır. Ona görə mən birinci, ana olmasa həyatda biz, birinci Allahın gözəl qurban olduğum Allahdır, ikinci yerdə biz ananı görürük. Ana olmasa biz həyətə gələ bilmərik. Ona görə mən anamız vətəndir, vətənimiz də anadır. Ona görə anamızın adı Zəminədir. Bacım Ağgündür. Çox gözəl. Yoldaşım Şəfəqdir. Qızım Dilşaddır. Oğlum Üsal. O balaca mənim gözəlim, qardaşım qızı Leyladır. Allah sizləri var eləsin. Mən bütün anaların əllərindən öpürəm. Başda siz olmaqla öz anam oldu. Və bu günlərim mən çox sevinirəm ki, ilkindən dünən biz Baba Uralski torpağına, bu şəhərə ayaq bastığımız zaman o qarşılama mərasimində ilk öncə qeyd elədi ki, bəs mənim mamam neçə vaxtı giləyir, neçə vaxtı mənim Allah tələ səsimi eşitdim. Giləyir, deyir Allah. Ki, bu salam Azərbaycan, bizə niyə qonaq gəlmir? Valla, şəxsən arzu edin ki, burada bir çəkilik gəlir. Ona görə ki, sevincimin həddudu yoxdur. Siz bizim sözlərimizi, təbriklərimizi, Allaha dua elədik sözlərimizi eşitdiniz, bizi yad elədik, ilkinə sözünü eşitdiniz, təzədən bizim evə qonaq gəldiniz. Çox sağ olun, çox razıyıq. Allah sizlər var eləsin. Borcumuz bizim. Təbriklərim də odur ki, Allahdan arzu edirəm ki, bu bayram hamımıza düşərcə olsun. Amin Allah. Hər halda Azərbaycanda da bizim qohum əqrəbəmiz var. Bakıda şəxsən mən ən əziz adamımız Dilşad xanımı salamlayıram. Onun bacısı Salə xanımı arzulayıram. Salə. Qaldı İsmailiyə. İsmaildən də mənim qohum əqrəbəm. İsmailin Kütmaşı kəndindən. Qudalarım Fazil bəy, Samaya xanım, onun nəvələrini, oğlanlarını, gəlinlərini. Bir də İsmailini Göytəbə kəndindən Pünhan yaxşı tanıyır qohumumuz. Orada bizim axsaqqamız var, Saadət xala. Onun ailəmizin adından Noruz bayramını təbrik edirəm. Allah ona biz gedənə qədər belə gün xoşluğu, xoş rüzgar versin. Onu gedə sağ salamat evində görək. Darıxıram, elə darıxıram, tərimdən ötəri havasını mən görürəm. Maksim mən istəyirəm. Vətən çəkiliyə, vətən çəkil ora. Vallahi, rəyəm takdir Allaha amd olsun. Daha ilkinə rüzə vermirəm. Bu evimizin gəlini, gəlin bacımız, Şəfəq xanımı da dinləyək, Şəfəq xanım. Maşallah, qaynənən yanında, anan yanında, övladlar burada. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun ki, bizim evimizə gəlmişsiniz, ilkinin dəvətini eşitdiniz, gəldiniz, çox var olun. Allah Taala həmişə sizə şadlıqlar qismət eləsin ki, həmişə gedib şadlıqlar çəkəsiz, xoş günlər çəkəsiz. Anam cilləri, qohum əqrəbalarının hamısını salam göndərirəm. Salam göndərirəm atam Fazilə, anam Samayiyə, gəlinlərimiz Mətanətlərə, onların balalarına, əmilərim, böyük əmim Rizvan əmimə,
İlham əmmə. Bir əmim rəhmətə gedib də onun yoldaşı evin böyücü gəlin bacımdır, Lalə gəlin bacıma. Bütün qohum əqrabiya, hamıya, daylarıma, Nizam dayıma, Qərib dayıma, İlham dayıma, xalama, Nərgizə, hamısına salam göndərirəm, hamısına. Qohum əqraba çoxdur, Allah həmini qohum əqrabalı eləsin. Mənimkilər Allah şükür çoxdur, ona görə də hamının adını çəkə bilmirəm, adını çəkmədiklərim incinməsinlər. Yəni, hamıya salam göndərim. Ay, Gül xanım, maşallah, üzündə həmişə təbəssüm var. Həmişə üzündə təbəssüm əsbi olmasın. Mənə bir şey çoxdan qalıb, hə? Elə qardaşım yanında qalıb, bir yerdə qalıb elə. Hə, çox gözəl. Darıxırsınız vətən üçün? Hə, darıxıram, hə. Gelib gəlirsinizmi? Yox, elə bir şey havaları sınmaya gözləyirəm. Hə, ay maşallah. Bədənin zəmini ani ilə əl-ələşə sıçıb gedirsə, bu ilkini təyqoyu varaq gedirsiniz. Kim, neçə yaşın var? 17 yıl. Orta məktəb bitirmirsən, yox, bitirmək. Hansı kolejdə? Bax, dərsləri burada doğulub boya başa çatmışsan da sən? Yox, doğulmuşam Azərbaycanda, bir yaşım olan buraya. Buradasan da, bir yaşım olan danışmırdın da, yəni bir yaşım idi, burada, yəni burada yaşamsan. Maşallah, Azərbaycan dilində qəşək danışırsan, amma dərslərə rus dilində gedib oxumuşsan, yoxsa Xazaq dilində? Rus dilində. Yəni tərtəmiz rus dilində danışırsan və dərslərdə rus dilində. Biz evdə hamısı Azərbaycan dilində danışırıq. Sevirsən Azərbaycanı? Evet. Gidip gelirsen? Evet. İnşallah Ali Mektebi kurtarandan sonra Azerbaycan'da işlemek istiyorsan yoksa burada kalıp işlemek istiyorsan. İnşallah. Hala karar vermemişsin. Evet. İnşallah. Güle gün olsun, senin toyuna gerek burada. Sağ ol. Çok sağ olun. Sağ olun. Biz çok şad olduk ki siz buraya gelmişsiniz. Çok sağ olun. Təşəkkür edirik, həmişə şad günüzə gələk. Çox sağ olun. Mən də bu qalçada oxuyum. İqtisadiyyat üzrə, yəni, xalq edirik oxuyursunuz. İnşallah. İnşallah. Mən özüm həmişə özü də istəyirəm, amma burada oxuyuram deyə orada qalışmayacaq. İnşallah Allah qismət eləsin, qurtarasın kolleci, ondan sonra vətən səni gözləyir, vətən səni vətənin. İnşallah. İnşallah. Orada gələk vətəndə, bax, sənin toğunda qol qaldıraq məqsədə. İnşallah Allah qismət eləsin. Çox sağ olun, gəlmişsiniz bura. Hamıya salam göndərirəm. Salam Azərbaycan! Hal-hazırda Qazaxıstanın paytaxtı Astana şəhərində qərb tərəfdə yerləşən 2000 km məsafəsi olan Uralsk şəhərindəyik və Uralsk şəhərində də hər yerdə olduğu kimi burada da bizim çox dəyərli bir-birindən əvəz olunmaz Azərbaycanlarımız yaşayır və mən istərdim hamısını da olmasa burada yaşayan insanların, amma bir neçə insanların gücümüz çatdıqca sizlərlə yaxından tanış edirik. Və mənim müsahibim bizim həm yerimiz, həm vətənimiz, Azərbaycanlarımız Umudov Mövlamdır. Mövlam əmin, sizinlə xoş görüşdük. Xoş gördük. Xoş gəlmişsiniz. Xoş gününüzə gəlmişik. Allah həmişə sizlərə şad günlər, xoş günlər nəsib eləsin və biz də sizlərlə həmişə bir yerdə olaq. Çox sağ olun. Mən istərdim, siz özünüzü təqdim edərdiniz, özünüz haqqında qısa da olsa məlumat verərdiniz bizim televiziya tamaşaçılarına. Mən Umudov Mövlam Qurbanoğlu İsmaili rayonunun Talistan kəndindən. Kəndində anadan olmuşam. Azərbaycanda orta məktəb qurtarandan sonra geçər bazı politexnik texnikumunu qurtarmışam. Bazı texnikum qutarandan sonra əsgərliyə getmişəm. Əsgərliyə gedəndən sonra elə olub ki, ilişib qalmışam burada. Burada yaxında mən sulh etmişəm. Hərbi xidmətə burada gəlmişsiniz. Bəli, burada yaxınlıqdadır.
ilişib qalmışam burada. Elə 81-ci ildən paşlı demək olar ki, elə burada yaşayıram. Hər il gedirəm Azərbaycana. Atam, anam, qardaşlarım, bacılarım hamısı Azərbaycan. Bütün qohumlarım, aralarım Azərbaycanda olur. Hər il gedirəm onları bir dəfə, iki dəfə olur gedirəm. Onları baş çəkirəm, əlaqə saxlayıram. Özüm də burada işləyirəm. Ailəm də buradadır. Burada olur, Azərbaycanlıdır. Burada da vaxtlar neçə övlad var? Neçə övlad var? Bir də övladım. Allah saxlasın. Sağ ol. Varını görəsiniz. Sağ ol, çox sağ ol. İsmail rayonunda çox böyük dəyişikliklər olubdur. Axır bir 10 il, 15 il ərzində çox böyük dəyişikliklər olub. Heç rayona girəndə rayonu da tanımırsan. O qədər nə belə tikindilər, yeni küçələr salıblar, bütün küçələri asfaltlayıblar, yeni parklar salıblar. Sovet dövründə olan İsmaili deyil. Bu savrəm, bu pristroykadan sonra İsmaili çox dəyişilibdir. İsmaili torpağına ki, əyək qoysan, bəzi Şamaxıdan keçirsən İsmaili. Bəli, bəli. Hansı hissləri keçirsən? İsmaili bizə nə, bu, biz nə qədər olmasa, axırı qəriblik sayılır da, bizim bu vətəndən çox uzaq olduğumuza görə biz qəriblikdir, qəriblik də oluruq. Ona görə də Azərbaycanın toşdu Şamaxına keçirdi. Azərbaycana girəndə uca həyəcanlanırsan, belə hisslər keçirdirsən ki, bir tez evimə çatım, tez atama, anama, bağdaşlarıma quzaqlayım. O hissləri keçirdirsən, həyəcanlanırsan da, çox həyəcanlı keçirdir. Xaricdə yaşayan Azərbaycanlılar adımdan, öz adımdan, Azərbaycan xalqını qabaqdan gələn Novruz bayramı münasibəti ilə təbrik edərəm. Onlara uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayaram. Arzu edərdim ki, Azərbaycanın bu torpaqları geri qaytarılsın və bu torpaqların qaytarılması münasibəti ilə biz də Azərbaycanda, nitoşdur burada, Azərbaycanda gedə bayram keçirdi. Kəndən, sizlə xoş gördük. Xoş gördük. Valsıq şəhərində. Necəsiniz? Hoş geldiniz, sağ olun. Sağ olun, hoş günüzə gəlmişik. Allah həmişə sizlərə şad edin, qismət edin. Çox sağ olun. Nə vaxtdan gəlmişsiniz bura? Hansı rüzgar sizi gətirib, bu Uralsıq şəhəri? Mənim, düzün demək istəsəm, 1997-ci ildə bura gəlmişəm. Bacanağım burada yaşayırdı. Allah həmin övladın sağ eləsin, salamat eləsin. İki övladım var. Oğlum gəldi bura, İnusta girdi. Elə biz də ondan bərabər gəlmişdik. Elə ondan burada qaldıq. 97-ci ildən, bəli. Bəli, oğlum oxudu, qutardı, burada da işə başladı, əmək fəaliyyətində. Ondan sonra da burada qaldıq. Biz də başqa sahələrdə başladıq öz əmək fəaliyyətimizi davam elətdirməyə. İndi bu günə qədər də işləyirəm. Kiçik bir biznesimiz var, qapı pəncərə biznesi. Biz də burada çalışırıq. Sağ olun. Çünki biz Allah həmişə iş avaqları versin və sir deyilsə, o 97-ci ilə qədər Azərbaycanımızın hansı bölgəsində doğulmuşsunuz, boya başa çatmışsınız? Yox, heç bir sirri yoxdur. 97-ci ilə qədər Azərbaycanımızın Mingəçevir şəhərində doğulub, orada boya başa çatıb, orta məktəbi qutarıb, Gəncə şəhərində institutu daxil olub, oranı başa vurub, Mingəçevirdə çalışmışam. Bəli. İşləmişəm. Elə də ondan 97-ci ildən də indiyə qədər buradayım. İldə bir dəfə gedib gələrdik, bu son illər Azərbaycana gedə bilmirəm. Baş qarşı oldu, ona görə getmək mümkün olmadı. Ailəm gedir gəlir, özüm işlə əlaqədər bəli gedə bilmirəm. İnşallah istəyirsiniz, gedir. İstəyirəm, bəli. Bu, Allah qoysa, getmək fikrim var, gedirəm. İnşallah, Allah qoysa. Bu gözəlləşir, getmək lazım. Elə televizorda baxırıq, Skype-da baxırıq Bakımıza, İngəçevirimizə, Gəncəmizə, Sumqayıtımıza, Azərbaycanın bütün bölgələri çox gözəldir. Bütün Azərbaycana, bütün Azərbaycan xalqına öz möhtəşəm salamımı göndərirəm. Salam Azərbaycan. Salam Azərbaycan! Növbəti müsahibi Nəbiyev Murazlı. Azərbaycan, sizdən də xoş görüşdüyüm. Çox sağ olun. Uralsıqı şəhərində. Xoş gəlmişsiniz. Sağ olun. Xoş günüzə gəlmişik.
İstərdim siz də özünüz haqqında məlumat verəndiniz bizim televiziya tamaşaçılarına. Qoy tanıyanlar olsa da sizi tanıyır. Tanımayanlar da qoy sizləri yaxından tanısınlar. Çox sağ olun. Mən Gürcüstanın Marlo rayonunda Qasım kəndində olmuşam. 85-ci ildə buraya gəlmişəm əsiyyətdən sonra elə burada da qalıb yaşamışam. Demək olar ki, 35 ildir burada yaşayıram. Ailəm, yoldaşım da Azərbaycanlıdır. Bir oğlum, bir kızım var. Onlar da burada mənimle beraber yaşayırlar. Allah salamat edin. Sağ olun. Allah bütün balları saxlasın. Allah canları saxlasın. Burada qalıb yaşamışıq, burada yaşayırıq. Heç o borçalı üçün darıxırsan? Borçalı, əlbəttə ki, hər il gedirik. İldir getmişdik. Hər şey yaxşıdır. Dedim, Azərbaycandan gedirik. Azərbaycanda da gəlir. Əlbəttə Azərbaycanda. Əlbəttə ki, Azərbaycanı heç vaxt yaddan çıxartmaq olmaz. Vətənimizdir. Vətənimizdir. Hər şey qaydasında normal. İstirahat ilə məşğulum. Yəni, tikinti yüzdürüm. Oğlum da balaca ticarətlə məşğuldur. Hər şey yaxşıdır. Yəni, demək olar ki, yani, övlaqlar Azərbaycanla bağlı bölgülərdə burada bəli, tərbiyə edib gedir. Kızım yenə də ki, evlildi Gürcüstanlı, oğlum da yenə ki, millətimiz lazım. Belə müsahibin hamısı bir-birinə dəyərli insanlardır. Məmmədov, Müsrət. Müsrət mənim sizlə də hoş görüşdük. Sağ olun. Qazaxıstanın Uralsk şəhərində Allah sizləri var eləsin, həmişə şad günlərdə görüşərək. İstərdim, biz Salam Azərbaycan verilişi olaraq dünyada yaşayan Azərbaycanlarımızı istəyirik ki, həm Azərbaycanımızda yaxından tanısınlar, həm dünyada yaşayan Azərbaycanlar bir-birinə ünsiyyət qursun, yaxından tanısın. Siz də özünüz haqqında məlumat verin, qoy sizlər də tanısınlar. Mən 4 qardaş yaşayırıq burada. Cəmiyyətin, yəni bir qardaşım, cəmiyyətin sədridir, yəni deputatdır. Nəcəm bəllə. Nəcəm bəllə. Mən Cəlləbat rayonundanam, Cəlləbat rayonu Bayxanlı kəndindənəm. Orada məktəbi, onun sinifi orada qutarmışam, işləmişəm. Uzun müddət kolxozda, safxozda işləmişəm. İş olmayan müddətdə yəni, qardaşlarım burada işlədiyi üçün mən də çıxıb gəlmişəm. Ailəm, uşağım, hamısı yəni, buradadır. Kiçik biznesim var, yəni onunla məşğul. Amma ürəyim həmişə Azərbaycan. İldə bir dəfə, aşağısı bir dəfə, 2 ay, 3 ay Azərbaycan. Maşallah. Bizdə siz çox olursunuz, maşallah. Yox, 2 ay, aşağısı 2 ay, yuxarısı 3 ay olur. Azərbaycanda olayan gözəl yerlərimizdən, Masallı rayonundan istisu, gözəl istisu var. Neft alanda oldum. Yəni, Azərbaycan ürəkin yəni, parası. İşdən ötürü indi çıxmış oqlarımız hələ ailəsini dolandırmaq üçün çıxıb ki, yaşayır. Amma vətən vətən. Hər dəqiqə qəlbimizdə. Övlatlar buradadır. Övlatlarım, 5 uşağım var, 2 qızdır, 3 oğlandır. Qızlarım Azərbaycandadır, ailəlidir. Allah xoşbəxt eləsin. Biri Özxan müəllim, kənsiyyidir. Özxan müəllimin gəlinidir. Biri Bakıda yaşayır, biri Cəlbaqda yaşayır. Oğlanlarım buradadır, burada məktəb qutarırlar. Burada da kiçik biznes işləyir. İndi mən bildim ki, niyə tez-tez Azərbaycana qaçırsınız. Həmin vətən sevgisi, həm də nəvə sevgisi insan. Nəvə sevgisi, hə. Hər qızımla 2 dənə uşaqdır, ərəzindən biri oğlan, biri qızdır. Allah salamat edəsin. Mən də 91-ci ildən buradayım, Uralskidə. Avqustanyım. Ailəliyəm. Balaca biznes var, tələbə olacaq sferisində. 4 dənə uşağım var. 2 oğlan, 2 qız. Burada oluram, işləyirəm Allah'a şükür. Gəlib çıxmış 91-dən bura.
91-ci ilə bəlkədər doğma Azərbaycanımızda? Bəli, bəli. 91-ci ilə mən Zərdab rayonunun İqtisadçı kəndində doğmuşam. 88-90... Düz Kürün Qıranaz kəndimizə. Maşallah. Bəli. Yaxşı yerdədir. Oradan da olmuşam. Məktəbdən sonra əskərlikdə ilə Qazaxıstanda olmuşam. Qızlardı da. Baykanoz Laşatqasında. Oradan da sonra getmişəm, qayıtmışam Azərbaycana. Bir il orada qalıb gəlmişəm bura. O vaxtdan da burada yaşayırsınız. O vaxtdan da burada yaşayırıq, bəli. Uşaqlar, yollaqlar, ailə hamısı buradadır. Bəli, bəli. Yoldaşım ilə üç kətçimizdir. 2005-ci ildə evlənmişəm, biraz gecə evlənmişəm. Allah'ım yaşıyor yine. Allah xoşbət edəsiniz. Sağ olun. Xoşbət edəsiniz. Yəqin bütün əzizlər, valideynlər hamısı... Hamısı sağ salamat Allah'a şükür oldu, bacı qardaşlar. Şükür olsun. Dört qardaş, dört bacı. Atam anam sağdırlar, Allah'a şükür əlir. Biraz atam xəstələnir, ev yoxdur. Allah qoysa düzələr. İnşallah, vətənə tez-tez mi gəlirsiniz? İldə gedirik, ildə, hər il gedirəm. Keçən gedə bilmədim, biraz problem oldu burada. İndi Allah qoysa, yenə bu il mayın axırı, 20 əvvəli gedirəm uşaqlı. Ailəli uşaqlı gedirəm maşınla. Ən gözəl vaxt gedirsiniz, Azərbaycan o çiçəklərin var. Bəli, bəli, gedirik də burası. Gedir orada kənddə ilə, Kürünzarın qırağında. Qomaradır, görürük. Qovuşuruq ona. Bu yeni gezeceğin Allah korusun. Gün o gün olsun, Qarabağ torpağımız alınsın. Gidək biz de orada şənlənək, orada ne tarz deyirlər, olağullarla bir yerdə. Zərdab rayonu Müsaz kəndinə salamlar. Bütün ata-anama, bütün doğma Arabiya, bütün Azərbaycana salamlar deyirəm. Quliyev, Şimali rayonunda anadan olub böyük başa çatmışam. Burada böyük qardaşımın yanında, ilkin böyük qardaşımın yanında, ilkinin yanında Bakı kafesində işləyirəm. Mən öz rayon cəmaatıma, İsmail rayonun cəmaatına, böyük Azərbaycanlı millətinə böyük salamlar, uğurlar. Azərbaycan. Bizim başqa bir məkandayıq. Bizim həm yerimizin öz doğma məkanımız kimi bizə sayılır. Və mən istərdim gənc olmasına baxmayaraq həm yerimizi sizlərə təqdim edeyim və sizlər də yaxından tanıyasınız. Mənim müsahibim Cəfərov Anar, hoş gəlmisiniz. Sizin bax bu yerdə, bu məkanda həmişə gözəl günlərə gələk, sizlərin yanına həmişə şadlıqlara gələk. 84-cü ildən atam bir köçür Qazaxıstan Uralski şəhərinə. 84-cü ildən biz yaşayırıq burada. Burada 33 ildir buradayıq. Atam rəhmətə gedib, Allah rəhmət eləsin, ölənlər idi. Anam, bacım, ailəm hamısı buradadır. Baxmayana, Azərbaycanda qohum, elə çox qohum oradadır Azərbaycanda. 84-də atam gələndə bura, mən qoydular birinci sinifə. Birinci sinifdən 12 sinifə gən, burada okumuşam, Rus dilində. Ondan sonra gedib girmişəm Vışı liseyini qoruca. Atam aparmışdı başqa profesi qoymaya, ona baxmaya, xoşuma gəlməmişdi. Paralel okurdum, başqa proqramist oldum. Okudum proqramistliyi. Bu 2003-də də 90-cı illərdə bura çətinlik idi. Bizim
çox millətlər pirvarat oldu, bir də çətinlik oldu burada. Ona görə 98-də o 2003-cü mənim atam göndərdi Ukraynaya, Dnipropetrovsk şəhərinə. Orada istəyirdim, pokaşlı bu pirvarat olan qutaranacaq, orada oldu. 2003-də gəldim bir daha Kuratki şəhərinə. Patlıqat elədim. Stabdın Qazaqlantik Üniversitetində qutardım. Oxudum, qutardım 2008-də. Oxudum Ekonomik Finansiyyət Fakültetində. Ondan sonra mənim biznesim restoran işi oldu. İndi 9 ildir bu işlə məşğul olmuş. Bu sahədə siz yəni? Bu sahədə, bundan başqa da 2 dənə obyektim var. Allah qol eləsin. Çox sağ ol, sağ ol. Ərəbə, istərdim, bayaqlarım açıqlama verdiniz ki, 84-cü ildən gəlmişsiniz bura. Siz bura gələndə neçə yaşınız var? Mən bura gələndə mənim 6 yaşım var idi, 7-yə keçmiş. Və harada doğulmuşdunuz, oradan gəldiniz? Atam gedir Füzulidəndir, Müxəbərə kəndindən. Füzuli rayonu. Füzuli rayonu. Atam onda Belaqanda qlan arxitektor işləyirdi, Cəfari Möhtərəm. Mən də orada işləyəşdi, orada yaşadı, anadan Belaqanda olmuşam. Ondan uzay keçəndə 84-ün içində papam çağırdılar bura vurak diye. Məcbur oldu iş ələ gəlsin, qayıtıb gəlsin bura. Elə qaldı da burada. İşlə bağlı gəldi. İşlə bağlı gəldi. Elə 84-də qaldıq burada. Elə 5-6 ildə işlədi. Pirivarov başlayandan sonra Sovet sistemi dağılandan sonra məcbur oldu, atım qaldı burada. Qaldıq burada elə İndiyəcənin buradayıq, buranın vətəndaşıyıq. O deməkdir. Onlar hal-hazırda Beyləqanda, Bakıda, Azərbaycan Füzulidə bizim əsas harda yaşayırlar? Bakıda da qohumumuz çoxdur. Sumqayıtdadır, əmimdir, dayımdır, mamamdır. Bacılarımdır Bakıda. Sonra Beyləqanda qohumlardır. Bibimdir, əmimdir. Çoxdur. Füzulidə də var babam. Bu obyekt təz açılıb. Elə bir həftədə açılıb, pisə xalq bax. Burada ancaq bir kəmatlara göstərdi, italyanski pisə satırıq. Yəni, abuçatı ilə italyanlıqda, abuçatı olub, povru var. İndi kəmatı göstərdik, nətəli italyanski pisaları pişirirlər. Göstərdiyi üçün bizdə belə produksiya var da, lübov vremi zəqat edə bilərsiniz. Bu pisi obyektlərdə ancaq nətər deyim, bizim Azərbaycan milli yeməkləri pişiririk. Çünki Qazaxstanda bizim milli yeməklər həməşə Rusdadır. Qazax milləti öyrətmişik, Rus millətlər burada. Göstərmişik bizim çobanın dolmamız, boz başımız, aşımız. Ümumiyyət, baxmıyor ona, bizim Qazaq milləti, Rus milləti burada. Qardaşımız, canımız, canımızdardır. Çünki bunlarla yaşayırıq burada, bunlarla böyürük. Bunları sirik götürək bizim adiyyətimizi, bizim yeməklərimizi. Əziz anam Azərbaycan. Və sizlə bu məkanda, bu yerdə rastlaşdıq və istərdim Anar bəylə, bütün ümumiyyətlə burada yaşayan Azərbaycanlarımızla tez-tez belə görüşürsünüz, yoxsa bir təsadüfdür bu bir? Əvvəla, xoş gəlmişsiniz. Çox sağ olun, teşəkkür edin. Bizim bu Qaski vilayətinə. Mən Anar qardaşımla, tək Anar qardaşım yox, bütün Azərbaycan nə qədər Uralsk vilayətində olan Azərbaycan qardaşlarımızla biz çox-çox görüşürük, səmimi söhbətlər edirik. Belə görüşlərdən biz çox-çox söhbət edirik.
Anar kardeşimi de ben 10 yıldan çok tanıyorum. Çok yakışı alakalarımız var. Boş vaxtlarımızda anarla söhbətler edilir. İş hakkında söhbətler, bir sənki planlarımız hakkında. Anara çok hürmetim var, çok yakışı olanlardan biridir. Tek anar yok. Burada ne kadar Azerbaycanlı kardeşlerimiz var. Hamısına büyük hürmetimiz var. Allah sizler var. Allah hamısının canını sağ olsun. Ты во мне поешь, Азербайджан. Светлы, как слова твои теплы. Hörmətli tamaşaçılar, biz hal-hazırda mənim həmkəndçim olan, əzizim olan Anar qardaşımın məkanındayıq və burada bizimlə əyləşən Anarın əzizlərdir, doğmalardır və mən istərdim Anar bir-bir burada əyləşən bacılarımızı, körpə balalarımızı həm bizimlə, həm sizinlə tanış eləsin, ondan sonra biz keçək suallarımıza. Mənim anamdır Nətibə, bacımdır Esmira, bu bacımın oğludur, adı Rauldur. Bakıda qaldılar, indi bir ildi köçüblər bura, hər iki buradadırlar. Mənim böyük qızımdır, adı Aydan. Bu da balaca qızım, adı Fidan. Ofisi balaca oğlum da var, Muhammed. 11 yaş temperaturası qalxıb, gələ bilmədilər, anası ilə evdədilər. Bağışdan alınmadı. İnşallah gələn səfər gələsiniz. Öz eviniz kimə, təbii ki, inşallah orada yaxşı göstərdərik. Ailəmlə yaxşı, yaxın tanış elətdirərəm. Hoş gəlmişsiniz, həmişə siz gələsiniz. Biz 33 ildir burada, 83-cü ildən burada yaşayırıq. Uşaqlar üçün bura vətəndaşıdır, hamımız elə bura vətəndaşıyıq. Yəni, indi gəlmişik də, nə qədər burada yaşasaq da, siravında ürəyimiz oradadır. Vətənlə nəfəs alıq. Yəni, buradan deyə bilir ki, indi çəkəsiniz, göstərəsiniz, buradan da bütün Azərbaycan millətinə, bütün Azərbaycanlarımıza səmimi qəlbdən bayramlar oldu, bayram münasibəti ilə təbrik edirik. Allah onların çox ruzu bərəkətin çox versin. Allah həmişə can sağlığı, əmnamanlıq eləsin Azərbaycanımızı. Allahdan həmişə dilədiyimiz, Allahdan həmişə onu diləyirik ki, Allahdan sizi Qarabağımız geri qayıtsın. İnşallah. Gedirik, gəlirik, gedək o torpaqlarımızı da biz də gəzək. O torpaqlarda bizim də nəfəsimiz alaq. Qarabağ nə qədər olmasa Azərbaycanın həmişə göz olub Qarabağ. Qohumlar harada yaşayırlar? Qohumlar elə bir ki, Füzulinin Füzulidə yaşayan var, Sumqayıtda yaşayan var, Bakıda yaşayan var. Elə bil ki, səfələnmişik də. Yəni, gedəndə hamısını görə bilirsiniz? Hə, hamısını görə bilirik. Buradan elə bil ki, bütün Azərbaycanlara, bütün qohum əqrəbiyə salam deyirəm, başda aqsaqqal, atam olmaq şərti ilə. Heç qohumlar da burada gəlib gedir, yoxsa siz gedib gəlirsiniz? Ən çox biz gedib gəlirik, gələni olur. Gəlirlər, heylə bizim kimi yox, biz çox gedib gəlirik. Elə darıxırsınız mı? O qədər, nə qədər ola, nə qədər Allahın var da versə, dövlət də versə, torpağın yerini heç nə verməz, vətənin yerini heç nə verməz. Körpə balalar da gedib gəlir mi? Hə, maşallah, gedirlər, onlar da hər il gedirlər, gəlirlər. Gedib gəlirlər, nə danışırlar, nə deyirlər? Ora çəkir, uşaqlar ora çəkir. Qalmaq istəmirlər, hə, ora çəkir, bunları da gəlir. Görsən, körpədlər, uşaqlar, Serhan ora çəkir uşaqları da. Birdən olur ki, dərsdir nə qədər olmasa, Urus dili boşa çəkir bunları, Urus dilində başlayırlar danışmağa, görsən ki, müəyyən sözləri yadlarından çıxardıqlar. Maşallah, gedib orada bir ay, iki ay qalan kimi gəlirlər, heç
Vallahi ben bilmediğim sözleri danışır Azerbaycanca. Temiz geçeyim. Maşallah. Burada anadan olmuşam. Ondan sonra köçmüşüm Bakı'ya. Bir il yarım orada kalmışım. De köçmüşüm buraya. Helalik buradayım. Orada kalanda orayla buranın farkı çoktu azdı. Orada o yaxşıdaki qohumlarımız vardı. Gidip gəlirik. Ama burada elə özümüzü... Yaxınlarımız var ya burada, qohumlar, yaxınlar. Yəni oradakı kimi yox. Babamız orada, xalalarımız, əmimiz, dayımız çoxlar oradadır. Bacım da orada, hə. Bakıda yaşayırlar, bir ayında? Yox, Bakıda yaşayırlar. Ailəlidir. Onlar da siz gəlib gedirlər mi buna? Hə, gəlib gedirlər. O da burada qalırdı, ondan sonra getdi ora. Orada indi qalır. Babama salam deyirəm. Beylaqanda yaşayanlar var, qohumlarımız. Ora hər dəfə Bakıya yanı gedəndə həmişə gedib orada dəyirik. Aydın, necəsən? Yaxşı. Yaxşısan mı? Papa sənə xətrinə dəymir ki? Yox. Qəti? Yox. Sən papanın xətrinə dəymirsən? Yox. Neçən sektor olursan? Dördüncə. Hansı sektorda? Rus, Qazaq? Rus. Rus dilini okuyorsunuz da. Azerbaycan dilinde burada nene gidiyor dedi, papa gidiyor dedi. O zaman Azerbaycan'a giden dört yer misin? Azerbaycan'a giden dört yer misin? Burada dört yer misin? Burada dört yer misin? Siz Azerbaycan'a giden de en çok hoşuma gelen hara olur. Sumqayıt. Sumqayıt? Evet. Sumqayıt hoşuma gelir. Nenesi babası. Burada Sumqayıt'a salam gönder. Sumqayıt'a salamlar. Babası nenesi Sumqayıt'ın yanı? Sumqayıt'ta kimler yaşayır? Nene, baba. Baba. İndi nenen babanın adını diyebilirsen buradan ki, nenem Blankes'e salam gönderen, babama salam gönderen. Bir ev üzvü tutur evlerine. Zene nene salam vereceğim. Babam, Veli babayı salam vereceğim. Çok salamlar. Hala, bibi, eni, dayı. Xalaya, bibiyə, dayıqə, hamıya salamlar. Qule xalıya, hamıya salamlar. Papa səni Azərbaycana aparır mı? Aparır. Gedəndə orada Bakı xoşuma gəlir, Sumqayıt, Beyləqan, Füzuli, hara xoşuma gəlir sən? Sumqayıt. Sumqayıt xoşuma gəlir. Bakı aparır papa səni? Papa. Ancaq Sumqayıtlı gedəndə orada, babanın nənə yanında Ve gelende babaya nereye şehir değilsen mi? Mama. Şehir oluyamışsan mı? Mama. Baba için, nene için. Bilirsen mi? Yadından çıkıyor ama bilir değil. Nöbeti defa papa seni aparanda nenen babanın yanına. Baba. Bir de neneye bir de babaya kaşı şehir oluyamışsan. Oluyamışsan mı? Salam Azerbaycan. Senin bir yaşın mübarek. Bacım birinci uşağıdı, oğuldu, Rauldu. Ama bakmıyor buna, anası da, babası, nenesi, bacıları, halaları, əmirləri en çok istediğim mənim. Elə bil ki, bu dünyada ancaq dayıdan başka hiç kəs yok. Bu da dayının en sevimli balası, elə mi? Salam dinen, salam. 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 Salam dinen, bu emniye. Emniye, neçə yaşın var, Raul? Göstə, neçə yaşın var? Bak, bu emniye, salam dinen, bak, bu emniye, salam dinen. Salam dinen, salam, salam. Ay, salam. Maçı deyelim, maçı deyelim. Salam. Belə, maçı ilə. Maçı ilə, maçı ilə. Kaliye dinen, maçı, emniye maçı ilə. Maladi. Niyetle, belə iş necə təsir bağışırsınız? Oy, çox yaxşı. Allah sizi var eləsin. Allah sizi var eləsin. Həmişə bax belə gəzəsiniz, gedəsiniz, çəkəsiniz, göstərəsiniz, işıqlandırasınız. Elə bu sizin verişiniz gözəl hər şey göstərir ki, bu Qazaxstanda, Rusiyada, Ukraynada, başqa dövlətlərdə bizim canımız, ciyarımız, Azərbaycan vətəndaş milləti nətər yaşayır, nətər keçən, neçənci ildə gəliblər, özləri nətər orada asnavat ediblər. Biz şadıq ki, bizim doğmamızda, bizim Azərbaycan millətimiz başqa şəhərdə, başqa dövlətlərdə
özlərin göstərdilər ki, biz varıq Azərbaycan milləti. Ömür arzulayardım sizin verilişə, uzun ömür, can sağlığı, həmişə yaşayasınız, gələsiniz, yaradasınız, bizim kimiləri elə bir ki, vətəndən uzaqda düşənləri göstərəsiniz, nə tər yaşayırlar, nə ilə elə bilə məşğuldular. Yenə də dedim, sizin bir yaşınızı təbrik eləyirik, sizə uzun ömür. Allah uzun ömürlü, sizin bu verilişi Allah uzun ömürlü eləsin. Başta siz olmaq şərti ilə. Çox sağ olun, Allah sizlər bağlayın. Salam Azərbaycan, hamıya sevindik gəlsin, hamıya ömür uzun, nətər deyim, bütün nə arzularınız yeni varsanız yerinə yetsin. Qazaxstan şəhəri Uralskidən Azərbaycana, Azərbaycan millətinə salam söyləyirəm. Bütün qohum Ərəbri, Sumqayıtda, Bakıda, Ələtdə, Füzulidə, Beyləqanda kim məni tanıyır, bizim aləmimizdən hamıya böyük-böyük salamlar. Keçmiş bayramı, Novruz bayramı təbrik edirəm. İndi kim ürək istəyir bura gəlmək, evimiz açıqdır, şadıq, gözləyirik.